Quba Qusar Xaçmaz marşrutu üzrə təşkil olunan ekskursiyada Ağdam, Tərtər, Bərdə, Goranboy, Naftalan, Beyləqan, Ağcabədi, Xocavənd və Laçın məktəblilərinin 300-dən çox yuxarı sinif şagirdləri iştirak edir. Məktəbliləri salamlayan Quba Rayon İcra Hakimiyyəti başçısının birinci müavini Aydəmir Manafov məktəblilərə Rayon İcra Hakimiyyəti aparatı adından xoş gəldin deyib. Bildirilib ki, ölkəmizin digər bölgələrində olduğu kimi Quba Qusar Xaçmaz bölgəsində də son illər aqrar sahənin, emal müəssisələrinin, xüsusən də turizm sənayesinin inkişafı istiqamətində böyük işlər görülüb. Bu bölgə həm də tarixi məkanları ilə tanınır. Azərbaycanın hər yeri gözəldir, hamımız üçün doğmadır, əzizdir. Eyni zamanda bizim Quba rayonunun da, Qusarın da, Xaçmazın da, bizim bu bölgədə olan şimal rayonlarının da hərənin öz xüsusi gözəlliyi var. Qarşılama mərasimindən sonra Heydər Əliyev mərkəzinə gələn tur aksiya iştirakçıları burada Ulu Öndərin həyat və fəaliyyətini əks etdirən muzeyə baxıblar. Daha sonra şagirdlər Gənclər Mərkəzi ilə yaxından tanış olublar. Və biz Goranboy rayonundan şimal rayonlarına üz tutmuşuq və bu aksiyada iştirak etməyimə görə çox sevinirəm. Və mən bu turda 3 rayonumuzu tanıyacağım, yəni Quba, Qusar və Xaçmaz. Bu rayonlar haqqında əvvəldən bəzi tarixi abidələrini tanısam da, indi yeni-yeni məlumatlar öyrənəcəm və bu öyrəndiyim məlumatları öz sinif yoldaşlarımla paylaşacağım. Marifləndirici ekskursiya ilə biz Quba şəhərinə gəlmişik və çox maraqlı keçir həqiqətən də. Biz müxtəlif Heydər Əliyevin muzeyinə də gəlmişik bu günlərin burada. Və mənim arzum budur ki, inşallah Qarabağ azad olar, bütün rayonlarımız azad olar və biz də mərkəzi rayon olaraq, mərkəzi şəhər olaraq Tərtərə bütün Quba sakinləri, digər rayonların, şəhərlərin sakinləri gələr mərkəzi rayon Tərtərə. Biz inşallah orada qarşılayıb, bu günlərim necə ki, Quba sakinləri bizi qarşılayıb, elə bizə göndərərik onları Qarabağa. Quba bizim çox, yəni gözəl rayonlarımızdan biridir, turistik bir bölgəmizdir. Mən Qubaya birinci səfərdir gəlirəm. Yəni gəldim, dəyişikliyi gördüm. Sanki Avropanın hansısa bir belə bir gözəl bir guşəsində, gözəl bir şəhərindədir. Şəhərinə gəldim. Yəni çox razı qaldım. Qubalılardan da başda Quba rayon icra başçısı olmaqla çox razıyıq. Bizi çox qonaqpərvər, istiqanlı qarşıladılar. Aksiya iştirakçıları 4 gün ərzində Quba Soyqırımı Memorial Kompleksində erməni vəhşiliyinin əyanı şahidi olacaq, yahudilərin sıx məskunlaşdığı Qırmızı qəsəbəyə, xalçaçılıq emalatxanasına, Cümə məscidinə, Tağlı körpüyə, Xınalıq yolundakı şəlaləyə, Abad Faktor istehsalat kompleksinə ekskursiya edəcəklər. Tur aksiya iştirakçıları noyabrın 17-sinə dək Quba, Qusar və Xaçmaz rayonlarının görməli yerlərinə, tarixi abidələrinə ekskursiya edəcəklər. Onu da qeyd edək ki, 4 gün ərzində məktəblilər Qubada yerləşən Cənnət Bağı istirahət mərkəzində qalacaqlar.